İlin sonuncu azvisionunda xoş gördük, ilin xaldı. Sabah bu həm gərgin, həm də maraqlı il ilə vidalaşırıq. Ona görə biz bu verlişi ilin əsas hadisələrinin təhlilinə həsr eləyəcəyik. Biz deyəndə ki, yəni mən və onlar, sosial şəbəkə fəali, influencer, demək Qoq və bu ilin simvolu olan siçan. Pı, ə, Jiri. Səni niyə bu günə qoyublar, hə? Beləliklə üçlüydə aydınlıq gətirməyə çalışacağıq ki, siçan ilə də baş verən əsas hadisələr nələr indi və biz niyə onları önəmli sayırıq. Biz yazıklar, hiç il gördük ki. Sıçan ili başlayar başlamaz, hamımızı ele sıçan kimi soktular deşiye. Bir de gördük ki, ilin axırıdır. 2020-ci ilin ilk günlərindən Qanqada fəlakətlərlə başladı və elə ilin ilk günlərində çoxlar deyirdi ki, əvvəli bu cür başlayıbsa, dalı yaman gələcək. Məradodur ki, ilin ilk və ən bət hadisələri bizim qonşuluğuda, necə deyirlər, lap qulağımızın dibində baş verirdi. Yanvarın üstündə Amerika Birləşmiş Ştatlarının Bağdadda endirdiyi aviasiya zərbələri nəticəsində İran hərbiyasının ən nüfuzlu simalarından biri, ölkənin əsas hərbi strateqlərindən sayılan general Qasım Süleymani həlak oldu yadımdadı yadımdadı bizdə də o hadisə böyük təskiyəyə səbəb olmuşdu iran meylli dindarlar başladılar qasım suleymani üçün yas saxlamağa onun şəkillərini profillərə qoydular buna görə çoxları onları qınadı bir sözlə aləm qarışdı Madauldu ki, bununla bağlı çox ciddi məqsədlə çəkilən təbliğat şəkilləri tezliklə memə çevrildidilər. Məsələn, o şəkillərin birində cənnətə gedən Qasım Süleymanini üzü görünməyən hansısa övlüyə qucaqlayırdı. Sonradan kim ölürdsə, sosial şəbəkə dəcəlləri onu bu şəkildə kollaj eləyərək mem düzəldirdilər. Bu hadisə bir də ilin sonunda yada düşəcəkdi. Əfvdoğanın Bakıda "Arazı ayırdılar" şeirini deməsinə İranın kəskin reaksiya verməsindən sonra sosial şəbəkə xatırlayacaqdı ki, Tehran heç ən önəmli generalının qətlə yetirilməsinə bu cür kəskin yanaşmamışdı. Hı, əslində onlar düz demirdilər. E, cavabında İran da Əbushun İraqdakı bazalarına raket zərbələri endirmişdi. Yadınızda səlam. Sora Trump hədləc tweetlər silsiləsi yazdı. Çoxları qorxurdu ki, dünya yeni qlobal müharibə ilə üzləşə bilər, amma hər şey Amerikanın İranə qarşı sanksiyaları sərtləşdirməsi ilə qutardı. İlin ilk günlərinin tək faciəsi bu değildi. Cəmi 5 gün sonra, yanvarın 8-də İranın hava hücumundan müdafiə qüvvələri Yanlışlıqla Tehranın üzərində Ukraynaya məxsus Boeing 737 təyyarəsini vurduldular. 176 nəfərin həlak olması ilə nəticələnən bu dəhşətli fəciə Azərbaycanın sosial şəbəkəsində də böyük reaksiya doğurmuşdur. Xüsusilə də istifadəçilər qəzada həlak olan gənc Ukraynalı Svetlana Xanımın şəklini paylaşaraq soruşdular ki, axı buna necə qıymaq olar? Və yenə də cəmi 3 gün sonra Bütün ilə möhürünü vuracaq hadisə baş verdi. Çinin Uhan şəhərində koronavirusdan ilk ölüm qeydə alındı. O vaxt biz hələ bilmirdik ki, ilin sonuna qədər həmin rəhmətlik daha milyon yarım insana özü ilə aparacaq. Yolxanların sayı isə 70 milyona yaxınlaşacaq. Dünyada belə bir ənənə var. Bəzi məşhur entsiklopediyalar, lüğətlər, institutlar ilin sonunda həmin ilin sözünü seçirlər. Bu il seçilən sözlər belədir. Collins lüğətinə görə lockdown, Webster lüğətinə görə pandemiya, Puşkin adına Rus dili institutunun versiyasına görə samaizolyatsiya, yəni özünü təcrid. Maraqlıdır. Bəs Nəsimi adına Dilçilik institutuna görə ilin sözü hansıdır? Yəqin ki, ipəzər olar da, ya <laughs> da süranə. Yox, onlar keçən il olmuşdular. Azərbaycanda ilin sözü payızda bilinir. Məlum oldu ki, doğrudan da düzəni payızda sayırlar. Amma dünyada bu sözsüz ki, koronavirus və Onunla bağlı kəlmələr idi. Mart ayından başlayaraq Dünya Səhiyyə Təşkilatının tövsiyələri əsasında ölkələr bir-birinin ardınca özünü təcrid və qapanma rejiminə keçdilər. Planetin indiyə qədər belə bir şey görməmişdi. İqtisadi aktivlik kəskin azaldı. Neftin qiyməti sürətlə düşərək 30 dolların altına endi. Koronavirusun bu 1 ildə dünya iqtisadiyyatına nə qədər zərər vurduğu dəqiq bəlli deyil, amma ayrı-ayrı ekspertlər 7 trilyon dollar ətrafında rəqəmlər səsləndirirlər. O günlər keçsin, gəlməsin. O nə idi elə? Aman aman, evdə qal kampaniyaları, balkon konsentrləri, polizə zibil <coughs> atanlar, onların cəzaalandırılması, cəyrli, səni heç vaxt bağışlamayacağam. Səni pişiyə yedizdirəcəyəm. <coughs> Gücün elə mənə çatır. Mən Allahın fəqir heyvanıyam. Gələn löküzül idi. <coughs> bacarsan, ona gücünü göstərəsən. Təəssüf ki, GER ən azı pandemiya kontekstində haqlıdır. Onun fəsadları yeni başlayacağımız ildə özünü qlobal böhran kimi də göstərə bilər və Bloomberg agentliyinin bir ehtimalına görə 2025-ci ilə qədər koronavirusun dünya iqtisadiyyatına vurduğu ümumi zərər 35 trilyon dollara yaxınlaşacaq. Fevralda Azərbaycandakı başqa bir hadisə Sivişəri yanvardakı fəciətlərlə martdakı pandemiyanın arasına girə bildi parlament seçkiləri. Bu maraqlı və qəribə seçki idi. 2019-cu ilin geniş islahatlar dalğasının ardınca gəlməsi ona böyük diqqət və Müxtəlif ictimai sosial zümrələrdə iştirak həvəsi yaratmışdı. Nəticədə bir tərəfdən əvvəlləklərlə müqayisədə iştirakçıların sayı xeyli çox idi. 125 mandatın uğrunda 1314 iddiaçı mübarizə aparırdı. İkincisi bu sosial şəbəkənin daha sıx nəzarəti və sosial şəbəkədə fəal olan, o məkanda tanınan şəxslərin kütləvi iştiraki ilə keçən ilk seçki idi. Yaxşı yaddamdadır. Mən də namizədliyimi vermişdim. Ha mənim də yaddamdadır. Bir yeniliyi də o idi ki, bu dəfə bəzi şəxslər məqsədi seçkini trollamaq məqsədi ilə namizədliklərini vermişdilər. Maraqlı və qeyri-adi seçki plakatları da bu dəfə daha çox idi. Sumqayıtda bir namizəd var idi, yazmışdı ki, "Səs verin dadınıza yetim." Bax, o əla ideyaydı. Geniş götürəndə isə iştirakçıların çoxu reallıq hissini itirmiş və sosial şəbəkədə like almaq ilə qutunun başında səs almağın arasında birbaşa korrelyasiyanın olduğunu zənn etməyə başlamışdılar. Sonda hər şey onunla qotardı ki, növbədən kənarda olmasına baxmayaraq bu seçki parlamentin köhnə tərkibində elə bir ciddi dəyişiklik eləmədi. Hərçənd biz yeni millət vəkillərinin arasında bir neçə gənc və maraqlı simalar da gördük. Gənc və maraqsız simalar da, həmçinin İlin ikinci rübnü demək olar ki, bütün planet evdə və özünü təcrid şəraitində keçirdiyindən dünyada iqtisadiyyat o qədər də gərgin deyildi. Mayın 4-də Azərbaycan prezidenti İlham Əliyevin təşəbbüsü ilə Qoşulmama Hərəkətinin COVID-19 pandemiyası ilə bağlı samiti keçirildi. Həm burada, həm də sonradan BMT-nin Baş Məclisinin iclasında cənab prezident çox vacib bir məsələni, gələcəkdə vaksinin bütün ölkələrdə yaşayan insanlar üçün əl çatandır olmasını qabartmışdı. Bu göstərirdi ki, o artıq dünya miqyaslı problemləri, xüsusilə də insan hüquqlarını qorutmağa çalışan qlobal təfəkkürlü bir liderə çevrilib. Global insan hüquqları ilə bağlı problem isə mayın sonlarında şikar göründü. Amerika Birləşmiş Ştatlarında polisin John Floyd adlı zəncirini dizi ilə boğazından sıxaraq onun I can't breathe, mən nəfəs ala bilmirəm deməsinə fikir vermədən boğub öldürməsinin ardından bu ölkəni Black Lives Matter adlı hərəkat bürüdü. Onlarda 26 milyona qədər insan iştirak eləyirdi. Pandemiyanın cırhacıl vaxtında Bundan sonra Amerika Birləşmiş Ştatları sürətlə koronavirusa yoluxmaq və ölüm göstəricisinə görə anti rekordları təzələdi. İndiyə qədər də siyahıda ən ə, belə üst çətirlərdə qalmaqda davam edir. Mən siçanı qınıyırsınız, amma özünüz insan ola və ağlсыз hərəkətlər eləyirsiz hərdən. Təəssüf ki, haqlısan. Qısa vaxtda 60 ölkəyə yayılan Black Lives Matter hərəkatı o hadisələrdəndir ki, özündən sonra bəzi şeylər daha əvvəlki kimi olmurlar. Məsələn, o qara dərililərə münasibətdə politikan korrekt davranmağın yeni standartlarını müəyyən elədi. Bu hadisədən sonra tutaq ki, hansısa filmdə baş qəhrəmanlardan biri zəncir olmasa, Cəmiyyət ona fitə basa bilər. Və ya xod, əgər qara dərili şaxta babalar görsəz, təəccüblənməyin. Hamısı Black Lives Matter-in təsirləridir. Dəyən görüm, dəyən. Dostum, sən deyəsən, rassisən ha. Hə. Gözümün içinə yaxşı-yaxşı bax. Baq qulağıma zəncir sözü gəldi. Zəncir yox, qara dərili Mən əsla rasis deyiləm, amma bütün bu tip ideologiyalarda şiddəti çıxarmağın və ifrata varmaqın qətəliyliyəm. Vaxtilə feminizm də bu yol tutmuşdu, bu isə antirasist hərəkatı həmin istiqamətə yönəldi. Heç kimin dərisinin rənginə görə onun heç bir hüququ məhdudlaşdırıla bilməz, amma bu o demək deyil ki, birdən zəncirlərin xətrinə dəyər deyə Tolstoyun Hərb və Sülhündə Natasha Rostova qara dərlə olmalıdır. Bu artıq hüquq müdafiəsi deyil, politik korrektliklə madazmatikliyin arasındakı incə sərhəddin keçildiyi nöqtədir. Bu il dünyanın iki tamamilə ayrı, bir-birindən hər mənada xeyli uzaq ölkəsində iki qalmaqallı seçki baş verdi. Və bu onu göstərdi ki, seçkinin şəffaflığı, ədalətliyi nə qədər qəribə də olsa, nə onun baş tutduğu ölkənin Nə coğrafi mövqeyindən asıldı, nə siyasi sistemindən, nə də ordakı insan hüquqlarından və söz azadlığından. Bu çox maraqlı nəticə idi. Dostum, əgər Amerikadakı və Belarusdakı seçkiləri müqayisə etməyə çalışırsansə, özünü yorma. Onlar tamamilə ayrı-ayrı şeylərdi. Həm hə, həm də yox. İkisində də saxtakarlıq iddiası vardı, ikisində də tərəflərdən biri digərini ittiham edir. İkisindən sonra da etiraz aksiyaları keçirildi. Texniki olaraq bəli ayda şeydirlər, amma mahiyyət baxımından saxtakarlıq yox, e, saxtakarlıqdır və məs bu il 2020-ci ildə keçirilən seçkilər Amerikanın seçki sisteminə, geniş mənada isə demokratiyasına olan inamı kəskin şəkildə sarsıtdı. Prezident Trampun özü bu seçkini ölkə üçün biabudçuluq adlandırdı. Belarusdakı seçkidən başqa maraqlı nəticə də çıxdı. Məlum oldu ki, kütləvi aksiyalar nə qədər miqyaslı olursa olsun, nə qədər uzun müddətla, aylarla davam edirsə eləsin, hakimiyyəti dəyişmək üçün kifayət deyillər. Bu narıncı inqilabların uğur mexanizmi haqqında yenidən düşünməyə vadar etdi. Belarusdakı mitinqlərdə biz xaricdən informasiya müdaxiləsinin yeni platformasını gördük. Telegram kanallarında bu son aylarda da populyarlaşan Telegramdan ilk dəfə belə səviyyədə siyasi məqsədlərlə istifadə edilməsi idi. Cəmi 2 aydan sonra isə biz özümüz başqa bir meydanda onlarla üzləşəcəyik, amma avqustda bunu hələ bilmirik. Dünyada ilin sözü koronavirus, pandemiya, lokdaun, spike protein ola bilər, amma Azərbaycanda ilin sözü birdir. Qarabağ. Qarabağ, Qarabağ. İlin ikinci yarısından başdan-başa Qarabağla bağlı olmasının triggeri iyul hadisələri idi. İyunun 12-sində Ermənistan Tovuz rayonunda Azərbaycana təcavüz cəhd eliyib və cavabını alsa da İki ali rütbəli zabitimiz. O cümlədən sonradan məsum təbəssümü ilə işıqlanmış siması Qarabağ savaşının simvollarından birinə çevrilən Polad Həşimov həlak olur. Bu hadisə Bakıda gecə vaxtı baş tutan Qarabağ yürüşünə, dünyada isə Azərbaycan diasporasının geniş miqyaslı qlobal Qarabağ aksiyalarına gətirib çıxardı. Tarixdə ilk dəfə Azərbaycan diasporu özünü bir siyasi güvvə kimi dünyaya təqdim edir. Sentyabrın 27-sində isə yeni tariximizin şərəf səhifəsinə yazılmasına başlanılır. Səhrə o başdan Ermənlilərin növbəti təxribat cəhtdən sonra Azərbaycan ordusu əvvəlcə əks hücum, sonra hücum əməliyyatı keçidərək bunu vətən müharibəsinə çevirir və cəmi 44 günə Ermənistanı dağırmaqdağın edib tarixə düşən ifadə edəlsək, iti qovan kimi qovur. Bu fəlasətsiz Azərbaycan xalqının heç vaxt görünməmiş birliyi, ruh yüksəkliyi, mətndiliyi ilə müşahidə olunur. Xalq göstərdi ki, o torpaqlarını azad etmək uğrunda hər şeyə hazırdır. Dinc insanlara açılan raket atəşlərinə də şəhidlər verməyə də həm cəmiyyət, həm də hakimiyyət bütün dünyaya nümayiş etdirir ki, torpaq bütünlüyü bizim üçün ən ali dəyərlidir. Azərbaycan tərəfindən müharibənin son dərəcə yüksək peşəkarlıq və müasir metodlarla aparılması nəticəsində döyüş meydanında faktiki 2 əsir, 2 fərqli dövrün hərbiyyəsi üzəgə gəlmişdir. Noyabrın 10-nda Azərbaycan-Rusiya-Ermənistan razılaşmasının imzalanması ilə idan van kapitulyasiyadır. Düz 1 ay sonra dekabrın 10-da isə Bakıda keçirilən hərbi paradada Ermənistandan qənimət götürülmüş hərbi texnikalar nümayiş olunur. Savaşda uduzan və Azərbaycandan qovulan Ermənistanda siyasi böhran başlasa da, hələ ki onun nə sonu, nə də çıxış yolları görünür. Bu savaşın bir önəmli cəhəti də Azərbaycan-Türkiyə qardaşlığını və strateji müttəfiqliyini tamamilə yüksək bir səviyyəyə qaldırması idi. Biz bunu dildə hər zaman deyirdiyik, amma ilk dəfə real olaraq gərgin günlərdə siyasət və diplomatiya meydanında gördük ki, qardaş dəstəyi nə deməkdir əfş edən alaca Qarabağ münaqişəsinin həlli iki qonşu dövlətin liderinin maraqlı münasibətlərini də növbəti dəfə ortaq məxəcə gətirdi. Putin-Ərdoğan əlaqələri bu ilin ən maraqlı münasibətləri sayıla bilər. Yanvarın 8-də Türk Axını qaz kəməridinin işə düşməsi həm Rusiya, həm də Türkiyə üçün böyük hadisə idi. Həmin kəmərlə 31,5 milyard kubmetr qaz Qara dənizinin dibindən keçərək Türkiyəyə, oradan da Şərqi Avropaya çatdırılacaq. Amerika Birləşmiş Ştatlarının maliyyə olmağa çalışdığı bu layihənin həyata keçməsi ancaq Erdogan'ın ortaya qəti iradə qoyması sayəsində mümkün olmuşdur. Amma heç 2 ay keçməmiş, Türkiyə təxribatlara son qoymaq üçün idiyib əməliyyatını keçitməyə məcbur olanda faktiki Suriyada Rusiya ilə qarşıdurma vəziyyətinə gəlir. Mətnin əvvəlində Moskvaya uçan Erdogan Putinlə görüşür. Tərəflər Suriya ilə bağlı anlaşa bilirlər. Bu çox vacib məqam idi. Yəqin ki, 6 ay sonra başlayacaq Qarabağ müharibəsinin ətrafında gedən diplomatik oyunların çözülməsində ilin əvvəlində baş vermiş bu iki önəmli hadisənin rolu az deyil. Bu zəmin imkan yaratdı ki, Rusiya ilə Türkiyə Qarabağ kontekstində üz-üzə gəlməsinlər. Əksinə, bir-biri ilə dialq tapa bilsinlər və bir daha gördük ki, siyasətdə lider faktoru nə qədər əhəmiylidir. İlin ikinci yarısında həm Türkiyə, həm də Rusiya qərb istiqamətindən gələn sanksiyaların ikinci dalğası ilə üzləşdilər. Bu onları daha da yaxınlaşdırdı. Bəli, ona görə də ilin sonunda Putinlə Ərdoğanın bir-birlərinə qarşılıqlı iltifatlar göstərərək sözü bütöv kişi adam adlandırmaları heç də elə-belə değildi. Onlar bu il ərzində bir-birlərini dəfələrlə sınamağa imkan tapmışdılar. Geri də qoyduğumuz ilin qısa xülasəsi bu idi. Acılış ilindiyi bizim üçün iki sözlə, pandemiya və Qarabağ kəlmələri ilə yuvarlaqlaşdırıla biləcəyimiz bu ili birlikdə yaşadıq. Qəribə idi, mən hələ bu qədər proqnoza yatmayan bir il görməmişdim. O mənada ki, 2019 bitəndə heç birimizin ağlına da gəlməmişdi ki, 2020-ci ildə bizi nələr gözləyir. Heç bir astroloq, ekstra sens, mən zaten onlara inanmıram. 2020-ci ildə evlədimizə qafanacağımızı və Qarabağı qaytaracağımızı deməmişdi. Heç bir politoloq yaxud başqa profilli ekspert bunları proqnozlaşdırmamışdı. Əlbəttə, gələcəyin proqnozlaşdırıla bilən olması yaxşı haldır, amma görənə həyatın elə mənası, marağı ondadır ki, biz gələcəkdə nələrlə üzləşəyəcəyimizi əksər hallarda proqnozlaşdıra bilmirik. Bu həyatı sanki bir qvistə çevirir. Amma hər eyni zamanda gələcəklə bağlı bir-birimizə nələhli isə arzulanmaq hüququğumuzu da heç kim əlimizdən ala bilməz. Mən çox şablon və qulağa xoş gəlsə də real olmayan yaxud növbətçi diləklərdən qaçaq sizə şəxsən özünüzə bu övladlarınızla, ailənizlə, yox ya hansı yaşda olmağınızdan aslı olmədən şəxsən sizinlə bağlıdır. Ürəkdən arzuluyuram ki, ya həqiqətən sevdiyiniz bir iş taparaq ya da məşğul olduğunuz işi həqiqətən sevərək özünüzü, potensialınızı reallaşdırasınız və bacardığınızı enerjinizi qazanca çevirəsiniz. İlə əzində heç olmasa bir maraqlı və yaxşı insanla tanış olaraq onunla ömürlük səmimi dostluq münasibətləri qodasınız. İndiyə qədər sizdə olmayan heç olmasa bir bacarığa yiyələnəsiz. Məsələn, yeni xarici dil öyrənmək, yaxud skripka çalmaq və ya fokus göstərmək fərqi yoxdur. İnsan yeni nəsə öyrənəndə yaşadığı dünya öyrəndiyi qədər böyüyür. Sizə daha böyük dünyada yaşamağı arzuluyan Və heç olmasa 5 dənə yaxşı sizi həyatda bələdçi və həmsöhbət olacaq kitab oxuyub, heç olmasa 10 dənə elə filmə baxasız. Həm də əlbəttə ki, il ərzində Azvisionu izleyin. Gələnlərin sonlarında sağlam olsun. Görüşüb bunların nə qədər reallaşdığından danışarıq. Məni də əm, gətirdiyim problemlərə görə bağışlayın. Məhkəm olun.